Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz Prezident İlham Əliyev qulluq stajına görə əlavələr alan pensiyacılara bu ilin əvvəlindən olmaqla hər ay pensiyalarının 10% məbləğində maddi yardım verilməsini nəzərdə tutan sərəncam imzalanması ilə bağlı sual-cavab hissəsinə keçid alaq. Və şərhlərdə qeyd olunan sualları Dövlət Sosial Müdafiə Fondu cavablandırıb. Xahiş edirəm, dəqiq və konkret şablon və standart yox, cavab yazın. Mən 10 ildir hərbiçi pensiyacıyam. Bu sərəncam mənə və mənim kimlərə aiddir mi? Salam, bildiririk ki, yeni sərəncam əmək pensiyasına qulluq stajına görə əlavələr alan pensiyacılara hərbi qulluqçular, hüquq mühafizə orqanlarının əməkdaşları, dövlət qulluqçuları və başqalarına şamil edilir. Və qeyd olunur ki, sadə dildə deyim, yaşlı insanlar başa düşmür. Yaşlı, sadə dildə odur ki, hərbi qulluqçular kateqoriyasına aid olunan şəxslərə, hüquq mühafizə orqanları əməkdaşlarına, dövlət qulluqçularına və başqalarına bu şamil edilir. Yəni, ekranda gördüyünüz bu sərəncam. Digər işçiyə keçid alaq, tibb işçiyəm, stajına pensiyaya çıxmışam, mənə aiddir mi, yoxsa yox? Yenə də eyni cavab, keçən il çıxanlara, yoxsa 2022-ci ilin çıxanlara aiddir. Prezident İlham Əliyevin yeni sərəncamı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 2022-ci il yanvarın 1-nə dək pensiya təyin edilmiş qulluq stajına görə əlavələr alan əmək pensiyacılarına 2022-ci ildə aylıq pensiya məbləğinin qulluq stajına görə əlavələr də nəzərə alınmaqla 10% məbləğində aylıq maddi yardım ödəniləcək. Bu nə deməkdir? Yəni 2022-ci ilin yanvarın 1-nə dək kim pensiyaya çıxıb onlara aiddir. Və 2022-ci ildə kim çıxacaq onlara üçün nəzərdə tutulub. Salam, mənim anam 45 il stajı var, müəllimədir. Anama aiddir mi? Yenə də eyni formada cavabdır. Çünki cavab bu formada verilməlidir ki, qanunvericiliklə uyğunluq təşkil etsin. Digər hissələrə nəzər yetirək, polisdən pensiya çıxanlara aiddir. Qeyd olunub və buradakı hüquq mühafizə orqanları, yəni polis əməkdaşları da bu hissəyə aiddir. Sadəcə olaraq sual verənlər şəxslər dəqiq bunu oxumadıqlarına görə təkrar-təkrar eyni suallar verirlər. Bilmək lazım ki, hərbi qulluqçular kimlərdir? Hüquq mühafizə orqanları, əməkdaşları kimlərdir? Prokurorluq, polis orqanları və s. Dövlət qulluqçuları olan kimlərdir? Bunların hamısının sayt, yəni axtarış verirsəniz, o halda hərbi qulluqçular kimlərə deyilir, hüquq mühafizə orqanları hansı təşkilatlara aiddir, bunları görmək olar. Bu baxımdan da Dövlət Sosial Müdafiə Fonduna konkret olaraq suallara cavab verir. Gördüyünüz kimi yenə də təkrar formada suallar verilir, ona görə də cavab
Eyni xüsusiyyət təşkil edir. Çünki konkret sualın cavabı yuxarıda cavablanıb. Görürsünüz, burada yazılıb Qarabağ qazilərinə aiddir. Konkret olaraq yazılıb burada. Başa salmaq üçün dedikdə hər kəsi burada, yəni bu formada Dövlət Sosial Müdafiə Fondu başa salsa, onda gərək bütün işindən bir dəfəlik, yəni bütün işləri qoyaq kənara. Bu baxımdan da konkret formada cavab verir. Qeyd etdiyim kimi, burada yazılan hərbi qulluqçular, hüquq mühafizə orqanları, yəni axtarış verərək qanunları tapıb kimlərə aid olduğunu bilmək olar. Pensiyalara neçə salacağım? Məsələn, yaxın günlərdə bu barədə ətraflı məlumat təqdim olunacaq. Kimlərə aid edilir? Yenə də cavab verilib. Hərbiçilərə aiddir. Görürsünüz, eyni formada suallar verilir. Hansı ki bunun içində, mötərizənin içində bunlar hamısı cavablanıb. Və pensiyalar bildiyiniz kimi hər ayın 16-sına kimi respublika üzrə bütün şəxslərə ödənilir. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlığına qalın.